Ana! Ay ana! Ana! Bu gün çarəsiz anamıza 550 manat, əslində 500 manat yığılmalı idi. 50 manat da əlavə insanlar kömək elədi ki, produksiya nəsə alsın. Allah həmişə başınızdan töksün, Allah ürəyinizə görə versin. Ana buyur denən, təşəkkürü bildir. Təşəkkür eləyirəm vallah. Kim ki bizə dəstək oldu, köməklik elədi, Allah min qatını versin. Amin inşallah. Bizim sevincimiz bəsdir. Allah da sizləri sevindirsin. Gözəl bacı qardaşlar. Amin inşallah. Var Amin. olasınız. Allah ürəyinizə görə versin əzizlərim. Bax 550 manatdır. Ananın kartı da əlindədir. Yazmışam hazır vəziyyətdə. Bir dənə bunu göstər zəhmət olmasa. Bax burdadır. Görürsüz əzizlərim. Leo bankdır. Bax vururam 550 manat. Yığılan puldur. Düzdür bunda ad göstərmir əzizlərim. Bax vurdum. Bax gözəl insanlar. İndi kod istəyir. İndi qoy kod gəlsin. Qoy göstərim ki, yəni insanlar bilsin. Bir dəqiqə 18 72. Bax uşaqlar. Bax əziz insanlar gördünüz? Göndərdim, təhvil verdim ana. Bir dəqiqə gözlə. Hə. Gəldi. Ana, gəldi. Gəldi. Vsyo. Bir Allah daha sizi var eləsin. var olsun bizim Rusiyada, Moskvada, Avropada, Azərbaycanda yaşayan qeyrətli bacı qardaşlarımız, valideynlərimiz. Allah hamımızın ürəyinə görə versin. Gördünüz? Gəldi. Bir dənə göstər zəhmət olmasa. Yaxınlaşdır onu. Gəldi. Var Gördünüz? olasınız. Allah 550 manat köçdü. min bir əvəzini versin. Allah hər iki dünyada sizi Qardaşlarım, bəxtəvər eləsin. Allah ömrünüzü uzun eləsin, balalarınızı bəxtəvər eləsin. Amin Sağ olun əzizlərim. inşallah. Amin. Sağ olun, var olun.